Abşeronda ölümlə və xəsarətlə nəticələnən kütləvi dava baş verib. Reportun verdiyi məlumata görə hadisə Xırdalan şəhərində qeydə alınıb. Belə ki, bir neçə nəfər arasında yaranan mübahisə kütləvi davaya çevrilib. Dava zamanı 6 nəfər, 1980-ci il təvəllüdlü Məmmədov Xəlil Zahidoğlu və qardaşı, 1975-ci il təvəllüdlü Məmmədov Məmməd Zahidoğlu, 1979-cu il təvəllüdlü Mövsümov Yaşar Mövsümoğlu, 1987-ci il təvəllüdlü Həsən Cabbarov, 1992-ci il təvəllüdlü Quliyev Tural Firudinoğlu və dostu, 1992-ci il təvəllüdlü Həsən Əliyev İlqar Yaşaroğlu müxtəlif dərəcəli bıçaq xəsarətləri alıblar. Yaralılar təcili tibbi yardımın köməyi xəstəxanaya çatdırılıblar. Lakin dava zamanı ciddi xəsarət almış 2 nəfər 1987-ci il təvəllüdlü Həsən Cabbarov hadisə yerində, 1975-ci il təvəllüdlü Məmməd Məmmədov isə xəstəxanada dünyasını dəyişib. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır.